Koronavirüs pandemiyası ile alakadar Azerbaycan'da tibbi sanayinin inkişafı daha aktual mevzuya çevrilmiştir. Bildiğiniz gibi bu sahe Azerbaycan'da az inkişaf edip ve birçok hallarda biz ithaldan asılıydık ve bugün de bu devam eder. Ancak koronavirüs pandemiyası her bir ülke için gözlenilmez bir bela oldu ve bütün ülkeler öz daxili resurslarını ilk növbede seferber etmeye çalışmış ve pandemiye karşı mübarizə için lazım olan tedbirleri görmeye başlamıştır. O cümleden Azerbaycan ve diyebilirim ki Azerbaycan bu ülkelerdendir ki ilk qabağlayıcı adımlar atıp ve məhz bu adımlar neticesinde biz bugüne kadar vəziyyəti tam nəzarətdə saxlayırıq ve yoluxanların sayı kifayet kadar azdır ve elbette ki indiki şəraitde karantin rejiminin təmin edilmesi, gözlemesi pandemiye karşı mübarizə işinde esas meselelerden biridir. Ancak bu müddet ərzində her bir ölkə hesab edirəm ki, gördü ki, çətin vəziyyətdə, çətin şəraitdə bəzi ölkələr özlərinə qapanır, bəzi ölkələr ancaq öz daxili bazarlarını təmin etmək üçün çalışırlar və əlbəttə ki, müəyyən çətinliklər də yarandı. Xüsusilə tibbi ləvazimatların, tibbi avadanlıqların alınması və ölkəmizə gətirilməsi üçün. Və bir də gördük ki, tibbi sənayenin inkişafı böyük əhmiyyət daşıyır. Və son müddət ərzində bu istiqamətdə müəyyən addımlar atılmışdır. Pirallahı adasında iki müəssisə fəaliyyətə başlamışdır. Biri dərman preparatları müəssisəsi, digəri isə tibbi şpritslərin istehsalı. Tibbi maska istehsalı Azərbaycanda ümumiyyətcə yox idi, nəzərdə də tutulmurdu. Və çox sevinici haldır ki, özəl sektor, hesab edirəm ki, böyük sosial təşəbbüs göstərərək, dövlətin çağrışına cavab verərək, qısa müddət ərzində bizim üçün lazım olan, həm həkimlər üçün, adi vətəndaşlar üçün lazım olan bu vasitələri istehsal etməyə başlamışdır. Və bugün bu müəssisədə fəaliyyətə başlamış tibbi maska istehsalı ölkəmizdə ikinci istehsalat sahəsidir. Birinci də Sumqayıt şəhərində yerləşir, Sumqayıt Kimya Sənaye Parkının ərazisində. Və əlbəttə ki, əgər bizim inkişaf etmiş müasir sənaye potensialımız olmasaydı, bu istehsalat sahələrini yaratmaq mümkün olmazdır. Məhz sənayeləşmə siyasəti nəticəsində və xüsusilə Sumqayıt şəhərində yeni müasir sənaye müəssisələrinin fəaliyyətə başlaması nəticəsində qısa müddət ərzində fabriklər öz profilini dəyişdirərək artıq tibbi maskaları və qoruyucu kombinzonları istehsal etməyə başlamışdır. Mən bu müəssisənin açılışında olmuşam 7 il bundan əvvəl və yaşadam ki, bu müddət ərzində bu müəssisə uğurla fəaliyyət göstərib, həm daxili bazarda bu müəssisənin məhsulları tanınır və eyni zamanda ixrac potensialı da mövcuddur. Bunu göstərir ki, bu müəssisədə istehsal olunan mallar yüksək keyfiyyətə malikdir. Və bugün mənə verilən məlumata görə kombinzon istehsalı gündə 6000 ədədə çatdırılacaq və həkimlərimizin qorunması üçün bunun xüsusi əhəmiyyəti var. Biz bugünə qədər qoruyucu kombinzonları xaricdən alırıq və problem onda deyil ki, buna biz vəsait ayırırıq, valyuta xərcləyirik. Problem ondadır ki, koronavirus pandemiyası dövründə lazım olan vasitələrin alınması problemə çevrilir. Hətta pul olan zaman da bu vasitələrin avadanlığının gətirilməsi böyük problemdir və biz bu problemlə üzləşmişik. Buna baxmayaraq bütün imkanları səfərbər edib ölkəmiz üçün lazım olan vasitələri biz gətizdiririk. Ona görə bugünkü gün hesab edirəm ki, çox əlamətdar gündür. Çünki
Həm birinci, həm bugün burada fəaliyyətə başlayan ikinci tibbi maska istehsalı məsələləri bizim daxili tələbatımızı tam ödəməlidir və qoruyucu kombinzonlar da həmçinin. Əlbəttə ki, sənaye potensialının inkişafı imkan verdi ki, biz buna nail olaq və bütövlükdə bugün Sumqayıt şəhərinin inkişafı böyük dərəcədə Sumqayıtın sənaye potensialı ilə bağlıdır. Mənə verilən məlumata görə Gilan Tekstil fabrikasında işləyənlərin 95% Sumqayıt şəhərinin sakinləridir və son illərdə onlarla yeni müəssisə yaradılıbdır və mən dəfələrlə Sumqayıtda olaraq bu müəssisələrin açılışlarında iştirak eləmişəm. Onların arasında xüsusilə iki nəhəng flagman müəssisəni qeyd etmək istərdim. Azot gübrələri zavodu və polimer zavodu. Bu zavodların tikintisinə dövlət çox böyük vəsait xərcləyib. Ancaq digər zavodların fəaliyyəti sırf özəl sektor tərəfindən təşkil edilibdir. Əlbəttə, dövlətin dəstəyi ilə dövlət ərazi ayırır. Bildiyiniz kimi, iki sənaye parkı Sumqayıtda fəaliyyət göstərir. Sumqayıt Texnologiyalar Parkı, Sumqayıt Kimya Sənaye Parkı və Sumqayıt Kimya Sənaye Parkının ərazisi 10 hektarlarla ölçülür və tamamilə təmizlənmiş yeni infrastruktur layihələri icra edilmiş və özəl sektorda artıq bu parkda uğurla fəaliyyət göstərir və hər il bir neçə müəssisə bu parkda açılır. Və beləliklə, Sumqayıt nəinki Azərbaycanın, eyni zamanda Cənubi Qafqazın ikinci böyük sənaye şəhərinə çevrilib və Sovet dövründən fərqli olaraq bugün burada fəaliyyət göstərən sənaye müəssisələri bütün ekoloji standartlara cavab verir. Siz gəncsiniz, siz o illəri xatırlamırsınız, ancaq Sovet dövründə Sumqayıtın yanından keçərkən maşında oturanlar pəncərələrini bağlayırlar. Çünki o iydən insanların gözü yaşarırdı. Yəni, Sumqayıt doğrudan da böyük bir ekoloji bəla mərkəzi idi. Çünki kimya sənayesinin sürətli inkişafı və bir çox hallarda ekoloji standartlara riayət edilməməsi nəticəsində Sumqayıtın ekoloji vəziyyəti çox ağır idi. Və burada bir neçə növ xəstəliklər geniş vüsət almışdı. Biz isə Sumqayıtı müasir, təmiz sənaye mərkəzinə çevirdik. Və bugün Sumqayıtın havası Bakının havasından daha təmizdir. Və Sumqayıtda aparılan yaşıllaşdırma işləri, yeni parkların salınması, ekoloji tədbirlərin görülməsi, onların arasında uzun illər Sumqayıtları narahat edən Acıdərə kanalının tamamilə təmizlənməsi və yenidən qurulması xüsusi əhmiyyət daşıyır. Ona görə sənaye şəhəri kimi Sumqayıtın siması tamamilə dəyişmiş və bugün ən yüksək standartlara cavab verir. Bununla yanaşı, əlbəttə digər başqa layihələr də icra edilmişdir. Sosial layihələr, köçkünlər üçün artıq bir neçə ildir ki, böyük şəhərciklər salınır və bu yaxınlarda tikinti ilə mən tanış olmuşam növbəti şəhərciyin tikintisi ilə. Abadlıq işləri aparılır, Sumqayıt bulvarı da nəhayət ki, fəaliyyətə başladı. Bu mənim çoxdan ki arzum idi və bilirəm ki, Sumqayıtlar da həmişə bunu arzulayırdı və artıq neçə ildir ki, Sumqayıt bulvarı Sumqayıtların sərəncamına verilib və çox gözəl istirahət zonasıdır. Bir sözlə, komplik şəkildə bu məsələyə biz yanaşırıq. Hal-hazırda iki saylı şəhər xəstəxanasının tikintisi gedir. Biz onu əvvəlcə təmir etmək istəyirdik, sonra gördük ki, tamamilə çürüyüb və dağılmış vəziyyətdədir. O söküldü və bir saylı xəstəxana artıq fəaliyyətdədir. İkinci xəstəxananın da tikintisi yaxın zamanlarda başa çatacaq. Əlbəttə ki, bugün bizim hamımızı, bütün dünyanı narahat edən koronavirus pandemiyasıdır və bu sahədə də Azərbaycan nümunəvi yanaşma göstərir. Və bunu həm Azərbaycan vətəndaşları deyir, mənə ünvanlanmış minlərlə məktubda təşəkkür
məktubunda bu göstərilir və beynəlxalq təşkilatlar. Bu yaxınlarda mən Ümumdünya Səhiyyə Təşkilatının baş direktorundan ikinci məktub almışam. Birinci məktub mart ayının sonunda mənə ünvanlanıb, ikinci məktub isə mayın 7-sində. İkinci məktubda da Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanda koronavirusla mübarizə işində görülmüş işlərə çox yüksək qiymət verir, işlərimizi təqdir edir və əlbəttə ki, bu görülmüş işlərə böyük qiymətdir. Ancaq bir də demək istəyirəm ki, ən böyük qiyməti Azərbaycan xalqı verir və bugün vəziyyəti nəzarətdə saxlamaq o qədər də asan məsələ deyil. Biz bütün səylərimizi insanların sağlamlığının qorunmasına yönəltdik. Və bizim üçün pandemiyanın ilk günlərindən demək olar ki, seçim etmək üçün heç bir tərəddüd verici məqam olmamışdır. Bir mənalı şəkildə mən demişdim ki, ilk növbədə vətəndaşların sağlamlığı, onların həyatı. O ki, qaldı iqtisadi vəziyyətə, hər kəs üçün aydın idi ki, iqtisadiyyat zərər edəcəkdir, böyük ziyan vurulacaqdır. Nəinki bizim iqtisadiyyatımıza, bütün dünya iqtisadiyyatına. Və indi ilkin artıq hesablamalar üzə çıxır və deyilir ki, inkişaf etmiş ölkələrdə iqtisadiyyat 7%, 10% bu il düşə bilər və bu da təbiidir. Ancaq bizim əsas vəzifəmiz vətəndaşları qorumaq idi. Ona görə məhdudlaşdırıcı tədbirlərin böyük rolu olmuşdur və əgər biz bu addımları atmasaydıq, indi vəziyyət nəzarətdən çıxa bilərdi. Necə ki, bir çox ölkələrdə, o cümlədən inkişaf etmiş ölkələrdə, səhiyyə sistemi bizdə qat-qat inkişaf etmiş ölkələrdə vəziyyət nəzarətdən çıxıb, xəstələr üçün xəstəxanalarda yataqlar çatmır, xəstələr bəzi hallarda xəstəxanalara ümumiyyətcə qəbul edilmir və artıq bu sir deyil ki, bir çox ölkələrdə yüngül simptomlu xəstələri xəstəxanalara qəbul etmirlər. Onlara deyilir ki, gedin, öz evinizdə qalın və faktiki olaraq onlar müalicəsiz qalır. Bizdə isə bütün xəstələri, bütün yoluxanları, hətta onun simptomu olmasa belə mütləq biz xəstəxanalara qəbul edirik, cəlb edirik və ən müasir xəstəxanalarımızı koronavirus xəstələrinə biz təqdim etmişik. Və bu yaxınlarda birinci modul xəstəxanasının açılışı oldu. Belə xəstəxanaların sayı 10-a çatacaq. Onların 4-ü də özəl sektor tərəfindən inşa ediləcək. Və bir də göstərir ki, özəl sektor bizim çağırışımıza cavab verərək öz sosial məsuliyyətini nümayiş etdirir. Və eyni zamanda mənim təşəbbüsümlə yaradılmış koronavirusla mübarizə dəstək fondunda artıq 100 milyon manatdan çox vəsait yığılıb, hələ ki 1 manat da xərclənməyib və biz fondun deməli, fəaliyyəti üçün və nəzarət mexanizminin yaradılması üçün ictimai nəzarət formatı da yaratdıq və bu bir də göstərir ki, vətəndaşlar, sahibkarlar həmrəylik, birlik göstərirlər. Ona görə qabaqlayıcı tədbirlərin görülməsi birinci mərhələdə imkan verdi ki, biz az itkilərlə bu vəziyyətdən çıxaq və başqa ölkələrlə müqayisədə, o cümlədən bizimlə eyni əhalisi olan ölkələrlə müqayisədə Azərbaycanın vəziyyəti qat-qat yaxşıdır. Ancaq bu demək deyil ki, biz əldə edilmiş nailiyyətlərlə kifayətlənməliyik. Koronavirus qeyb olmuyub, koronavirus dolaşır, peyvənd icad olana qədər bu problem mövcud olacaq. Ona görə vətəndaşlar da buna hazır olmalıdır. Biz 3 həftənin müsbət dinamikasını nəzərə alaraq, aprelin 27-sindən başlayaraq yumşalma addımlarımızı atmağa başladıq. Çünki başa düşürük ki, hər kəs üçün bu çox çətindir, bu dövr çox çətindir.
Ancak gördük ki bu yumuşalma tedbirleri artık başlayan kimi yoluxanların sayı artmaya başladı. Neye göre? Çünkü vatandaşlar birçok hallarda məsuliyyətsizlik gösterirler. Onlara tövsiyə edilen kaydalara əməl etmirlər. Maska taxmırlar, məsafə saxlamırlar, dezinfeksiya vasitələrindən istifadə etmirlər. Beləliklə, öz həyatını risk altına atırlar və onlarla təmasda olan yüzlərlə insanın həyatını risk altına atırlar. Ona görə mən bir də Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm. Bu qaydalara əməl etmək o qədər də çətin deyil. Əsas indi həkimlər bunu deyir, mütəxəssislər bunu deyir. Şəxsi hiqiyenaya fikir vermək lazımdır. Dezinfeksiya vasitələrindən istifadə etmək lazımdır. 1.5-2 metr məsafə saxlamaq lazımdır və maska taxmaq lazımdır. Çətin məsələ deyil. Ona görə bir daha xahiş edirəm bütün vətəndaşlardan ki, indi biz yumuşalma addımlarımızı artırırıq və siz bilirsiniz ki, bütün dünyada bu proses gedir. Hətta bugün yüzlərlə insanların vəfat etdiyi ölkələr artıq açılırlar. Çünki başqa cür mümkün deyil. Biz də yavaş-yavaş bu istiqamətdə gedirik, ancaq burada əsas məsələ vətəndaşların məsuliyyətidir. Çünki dövlət nə lazımsa onu edib və bütün resurslar səfərbər edilib. Prezidentin ehtiyat fondundan tibbi avadanlıqların, ləvazimatların alınması üçün təxminən 100 milyon manat vəsait ayrılıb və 150 milyon əlavə rezervdə saxlanılır. İşi itirənlər üçün dövlət öz sosial dəstəyini göstərib. 600 min insan işsiz, qeyri-formal məşğulluqda fəaliyyət göstərən və az təminatlı kateqoriyaya aid olan insanlar dövlətdən 2 ay ərzində 190 manat vəsait alır. 690 min özəl sektorda, hansısa sektorla ki, ən çox pandemiyadan zərər çəkib, insanın əmək haqqının əhəmiyyətli hissəsi dövlət tərəfindən ödənilir. 900 min dövlət sektorunda çalışanın hər birinin əmək haqqı ödənilir. Və bu və digər tədbirlərə biz bütövlükdə 3.5 milyard manat ayırmışıq və nə qədər lazımsa o qədər də ayıracaq. Ona görə dövlət bu işləri görür. Bütün təşkilatı məsələlərini uğurla həyata keçirir və qeyd etdiyim kimi bu sahədə aparıcı beynəlxalq təşkilat olan Ümumdünya Səhiyyə Təşkilatı yüksək qiymət verir bizim işlərimizə. Təki qalıb ki, vətəndaşlar məsuliyyət və nizam-intizam göstərsinlər. Və əlbəttə ki, nəzarət edici mexanizm daha da təkmilləşdirilməlidir. Əlbəttə, bu karantin rejimi yumuşaldıqca nəzarət etmək üçün də müəyyən problemlər yaranır. Ancaq buna baxmayaraq, bütün nəzarət edici orqanlara göstəriş verildi ki, onlar nəzarəti gücləndirsinlər. Amma yenə də deyirəm, əsas burada indiki şəraitdə əsas uğurumuzun şərti vətəndaşların məsuliyyəti olmalıdır. Əks təqdirdə bu xəstəlik nəzarətdən çıxacaq, bunu biz açıq deməliyik, açıq bilməliyik. Nə qədər dövlət iş görsə də nəzarətdən çıxacaq, kütləvi yoluxma halları baş verəcək, kütləvi qaydada insanlar vəfat edəcək. Xəstəxanalarda yerlər çatışmayacaq, reanimasiya şöbələrində, süni tənəffüs aparatlarının sayı bizə çatmayacaq. Və beləliklə, Allah eləməsin, biz indi böyük böhran içində olan ölkələrin vəziyyətinə düşə bilərik. Biz buna qətiyyən yol verə bilmərik. Ona görə bir də mən bütün vətəndaşlara çağırış edirəm, məsuliyyətli olun, intizamlı olun, qaydaları pozmayın, qoruyun özünüzü, öz yaxınlarınızı, öz tanışlarınızı ki, bu bəladan biz az itkilərlə çıxa bilək. Mən əminəm ki, buna biz nail olacaq, çünki artıq neçə aydır ki, bu pandemiya bütün dünya üçün böyük problemdir. Amma bugünə qədər vəziyyəti nəzarət altında saxlamaq doğrudan da
böyük nailiyyət hesab oluna bilər. Və xüsusilə qeyd etməliyəm ki, indiki şəraitdə cəmiyyətdə mövcud olan həmrəylik bəlkə ən yüksək səviyyədədir. Yəni, çünki bütün cəmiyyət birləşib bu mübarizədə. Və bir daha fürsətdən istifadə edərək özəl sektorun nümayəndələrinə təşəkkürümü bildirmək istəyirəm. Həm iyanələrə görə, həm vətəndaşlara göstərdikləri yardımlara görə, həm də bax, bu qısa müddət ərzində tibbi sənayenin bizim maraqlarımıza uyğun şəkildə təşkil etdiklərinə görə və ictimai təşkilatlara, ayrı-ayrı adamlara bugün ehtiyac içində yaşayanlara da yardım göstərilir. Özəl sektor, ictimai təşkilatlar, onların arasında birinci əlbəttə ki, yerdə Heydər Əliyev fondu dayanır, kütləvi sürətdə ehtiyacı olan insanlara köməklik göstərir, ayrı-ayrı adamlar göstərirlər. Kimin imkanı nəyə çatır etməlidir və bu bizim xalqımıza xas olan ən yüksək keyfiyyətləri bir daha göstərir və ümid edirəm ki, indi pandemiya geçdiz, sona çatacaq. Ondan sonra da bax, bu həmrəylik ovqatı, həmrəylik əhval-ruhiyyəsi cəmiyyətimizdə daha da güclənəcək. Bugünkü hadisə münasibətilə sizi təbrik edirəm. Sizə fəaliyyətinizdə yeni uğurlar arzulayıram. Sağ olun.